Salam, mənim Mərkəzi Tədris Mərkəzi Rüfət müəllim. Bu dəfə 2020 sınağının birinci qruplar üzrə sınaq bir izahına baxacaq. Bu sınaq 1-də kimya ilk anlayışları, maddə miqdarı, Avogadro qanunu, atom quruluşu, dövrü qanunu, elementlərin dövrü sisteminə aid olan testlərə baxacaq. Birinci suala baxaq. X maddəsi, Y və Z maddəsi verib, ərimə temperaturu, qaynama temperaturu verilib. Hansı temperaturda hər üç maddə eyni aqreqat halında olar? Yəni, hər üçünün ya mayi, ya qaz, ya bərk olduğunu nəzərdə tutur. 5 dərəcədə, məsələn, birinci A variantında verilib bizə. 5 dərəcədə X deməli bərk haldadır. Y müsbət 5 dərəcə mayi haldadır. Z isə nədir? 5 dərəcə bərk haldadır. B variantında -5 dərəcədə. -5 dərəcə X yəni bərk haldadır. Ərimə temperaturundan kiçikdir. -5. Y -5-də -10 ilə -8 arasında yerləşən mayi haldadır. Və Z-də isə -5 dərəcə bərk haldadır. C variantı -15 dərəcədə X bərk haldadır. Çünki 20-dən balacadır 15. -15 Y-də -10 ilə -80 arasında mayedir. Z isə -15 dərəcədə mayedir. D variantı -100 dərəcə X mayi haldadır. Y qaz halındadır. Z də qaz halındadır. Yəni, -100 dərəcədə deməli X mayi, Y və Z hər biri qaz halındadır. Y variantında -25 dərəcədə. -25 dərəcə X mayi haldadır. Y də mayi haldadır. Z də mayi haldadır. Ona görə birinci sualda cavab olacaq nə variantı? E variantı ödəyəcək. Sonra ikinci sualda hansı qarışıqlar distillə üsulu ilə ayrılır? Distillə üsulu ilə ayrılma eyni cinsli qarışıqlara aiddir və bir-birini həll olan iki maye qarışığına aiddir. Maye qaz da götürmək olur. Sadəcə o qazla mayeləşmiş halda olmalıdır. Bir etil spirti ilə su qarışıq. Bəli, etil spirti ilə su qarışıq distillə üsulundan ayırmaq olur. 2. Benzin su qarışığı eyni cinsli qarışıq deyil, götürə bilməyəcək. O ayrıcı qısıtmasıdır. Xörək su buxarlandırma üsuludur. Sirkə turşusu və su üsulundan eynimələr götürmək olar. 1-4 neynəyəcək? Ödəyəcək ikinci sualda. D variantı. İkinci sualda D variantıdır. Üçüncü sualda hansı elementin valent elektronlarının sayı ümumi elektronların 75%-ni neynəyib təşkil edir? Belə bir sual verir bizə. Deməli, birinci verim maqnezium. Maqnezium 12 dənə elektronu var. Və ikinci A qrup elementi olduğu üçün bunun xarici elektronu 2 elektronu var. 2 12-nin yəni 75%-ni təşkil edemir. 6'da 1 yəni 100 bölünsün 6 edir. Yəni %50. B variantında karbon verib. Karbonun 6 elektronu var və 4-cü qrup elementi xarici elektron təbəqəsində 4 elektron var. 4 6-nın neçə faizini təşkil edir? 75%-ni təşkil edir. Deməli, bu ödəyə bilər 75%. B variantı bizdə variant kimi ödəyər. C variantında 2-nin 20 olan nisbətini götürəcək. D-də 6-nın 16-ya. E-də isə 6-nın nəyə? Deməli, daha doğrusu burada cavab E variantıdır. E variantında daha doğrusu 6-nın 8 olan nisbətini 100%-ə vursuq 75% edir. B variantında isə bu B variantında 3'də 2 hissəsidir. Yəni 66'dan 3'də 2 hissəsidir. Ona görə də burada variant olacağını E variantı ödəyəcək bizdə cavab 3'də. Dördüncü sualda X 3s1'dir. Əmələ gətirdiyi birləşmənin formulu Z. Y isə 3s2 3p4'dür. Yəni X 3s1 ilə qurtarırsa, 3s1 ilə qurtaran bizə natrium elementi. Yəni 1s2, 2s2, 2p6, 3s1. Və yaxud 3s1-də 1 elektron var. 1 götürə bilərik. Yəni valentliyin 1 və yaxud oksidaşın dərəcəsi müsbət 1. Y isə 3s2, 3p4 ilə qurtarır. Bunun da 2 dənə tək nəyi var? Elektronu var. Deməli, bu da 2 valentlidir. 2 tək elektronu var. Kükürt 6-cı qrup elementidir. Metallarla birləşəndə həmişə ən aşağı, daha doğrusu oksidaşın dərəcəsini neyinir? Göstərir buradan. Ona görə də
İster istemez burada da y verebilirik biz. 2 valentli verebilirik. Veyahut da bu müsbət 1 bu, mənfi 2 də bu. Burada da biz formullarını düzəltsək, yəni orta məxrəc 2, 2-ni 1-ə böləcək. 2, 2-ni 2-yə böləndə 1. Olacaq x2 y. Yəni natriumdan tutaq ki, kükürddə bu natrium 2s formunu bu formada yaza bilərik. Ona görə də burada olacaq variant bizdə A variantı ödəyəcək 4-cü sualda. 4'e. Sonra 5-ci sual. Qarışıqların ayrılma suları hansı doğrudur? Hansı? Neftlə suyu. Neftlə suyu ayrıcı qıfla istifadə edəcək. Birə deməli birinci, ikinci və üçüncü verilir. Deməli birinci aid olacaq 2-yə ayrıcı qıfa. Bitki yağı və suyu da ayrıcı qıfdan istifadə edəcək. Çünki bitki yağının sıxlığı suyun sıxlığından azdır. Azdır və ayrıcı qıf vasitəsinin sıxlıqlarının fərqli olmasına görə ayırmaq olur. Gillə suyu, deməli biz bunu süzmə suyundan ayıra bilərik. Mən girib 3 əlavə edək bura. Etil spirtinin suyu isə distillə suyundan ayıra bilərik. 4, 1, 2, 3 variant olacaq bizə nə? B variantı bizə deyəcək. Sonra 6-cı sual. CN H2NO verilib. Bu birləşədə karbonun kütlə payı 40%, N hesablayın. Yəni ümumi bunun emirin yazsaq biz, emir CN H2NO bərabərdir. 12 vuraq N plus 2N plus 16 da bərabərdir. 14N plus 16. 14N plus 16 ümuminin 100%'ni təşkil edir. Plus 16 100%'i. Burada nə qədər karbon var? Kütləsi 12N isə nəyi təşkil edir? 40%'ni təşkil edir. Buradan biz tənlik kimi həll edib tapa bilərik. Buradan 4 vurulsun 14'in yəni 14'in plus 16 bərabərdir. 120'ni 4 ixtisarləşir buradan 30'in 16N bərabər olacaq 16'ya, N də bərabər olacaq 1'ə. Yəni olacaq C1 H2O. Yəni formaldehiddə bu. N-i müəyyənləşdirin, N bizə verəcək, 1 neynəcək alınacaq. Burada bunu yəni oksigenin kütləsini də müəyyən qədər tapıb. Yəni tutaq ki, karbon 12-sə, 2-n də budursa 6 dəfə təqribən oradan da çıxarmaq olar, yəni oksigenin miqdarına görə. Yəni faiz miqdarı emirin tapıb oradan çıxarmaq olur. Ağ fosfor 7-ci sualı N-dən atom sayı, azonda N-dən, oksigende də N-dən. Maddə miqdarı X4, Y verilir. Ağ fosfor P4'dür. Ozon O3'dür. Oksigen isə O2'dir. Demək, azon 4 mol verilibsə, 4'ü vuracaq biz 3'ə, bərabərləşdirəcək 12'yə. Demək, N 12'yə bərabərdir. 12'ni biz 4'ə böləcəyik. X'i tapacaq. Y-i tapmaq üçün 12'ni böləcək 2'yə neçə verəcək? 6 verəcək. Deməli, X 3'dür. Y-də neçədir? 6'dır. 3-dən 6'nın cəmi bizə neçə verəcək? 9 ödəyəcək. Olacaq 9 burada. Sonra 8-ci sual. Kuprum OH verib, oksigenin kütlə payı A faizdir. H2SO4'dir, C faizi. B ilə D-ni soruşur. Biz emir kuprum OH2'yə baxaq görək nə qədərdir. Kuprum OH2'nin emiri bizə 98 verəcək. Emir deməli H2SO4'dir, 98 verir. Hidrogenin kütlə payları B ilə D-dir ki, hansı münasibət? Oksigenin kütlə payı da A-dır. Deməli, burada oksigenin A bərabər olacaq bizə. Kuprum OH2'də 2 dənə oksigen var. 32 bölü 98 vuraq 100%'dir. H2SO4'də B bərabər 4 dənə oksigen var. 4'ü 16'ya vursam 64 bölünsün 98 vuraq 100%'dir.
C beraberdir. B beraber. Daha doğrusu bu B yok. C beraberdir. B beraberdir hidrogen üçün. Kuprum OH 2'ni böləcəyik 98'e vuracaq 100%'e. D bərabərdir. Yəni hidrogenin 2'ni böləcəyik 98'e. Vuracaq nəyə? 100%. Onda buradan bir nəticə çıxır ki, B ilə D bir-birinə nədir? Bərabərdir. B D-yə bərabərdir. 2 vurub. Deməli, C A-dan 2 dəfə böyükdür. Deməli, A-la da C-ni, B-ni və yaxud A-la D-ni, C-lə də B-ni müqayisə eləmək olur. A B-dən 16 dəfə böyükdür. C də A-dan, C də B-dən 32 dəfə böyükdür. Deməli, B D-yə bərabərdir və A da C-də 2A-ya bərabər. Bu da 1-lə 2-ci neyini verir bizə. Olacaq 8 dənə variantı, A variantı ödəyəcək. 9-cu sual. Dövr sistemində verilmiş hissəsinə əsasən əsas yarım qrup elementdə elektron mənfilinin artma sırasını müəyyən edin. Belə bir sual verir. Burada biz soldan sağa getdikcə elektron mənfilik neyinirdi? Artırdı. Yuxarıdan aşağıya gəldikdə isə neyinirdi? Azalırdı. Biz burada Y ilə Z-i müqayisə eləsək, yuxarıdan aşağıya gəldiyi üçün Y-in elektron mənfiliyi Z-dən nədir? Böyükdür. Soldan sağa getdikcə isə elektron mənfiliyi artdığı üçün Z-in elektron mənfiliyi X-dan çoxdur. Bizdən artma sırasını deyirsə, kiçikdən böyüyə doğru X, Z və Y olacaq. X, Z, Y olan variant isə B variantı 9-sa ödəyəcək. 10-cu sualda deməli, X, Y, O4 verilib. X-in kütlə payı 2A-dır, Y-də A-dır, oksijende də 2A-dır. Deməli, onda belə çıxır ki, belə nəticəyə gələ bilərik ki, oksigenin X-in kütləsi, 4 oksigenin kütləsi, deməli, 1 X-in kütləsi nədir? Bərabərdir. Yəni, burada ayrı X-i bizə veriblər. 2A-dırsa, kütlə payı, yəni, bir dənə X var. Ayrı X burada, deməli, bərabər olacaq 4 ayrı oksijeni. Hardan çıxır? Çünki bura baxsıq biz görərik ki, 1x var, 4 oksigen var. Onda 1 yəni X-in kütləsi, yəni 1x-in ayrı 4 oksigen ayrına bərabər. Ayrı Y isə deməli oksigenin kütləsindən 2 oksigenin 4 oksigenin kütləsindən 2 dəfə az. Yəni 4 ayrı oksigen bölünsün nədir? 2-dir. Bərabərdir. Deməli, oksigenin kütləsi 16 olduğu üçün ayrı X bizə 64 verəcək. Ayrı Y isə 64-ü 2-yə böləcək, 32 verəcək. Yəni, qısası ayrı 64 olan missi, ayrı 32 olan kükürtdür. O digəri isə oksigen kuprum SO4. Bunun emerini hesablasıq biz, ümumiyyətcə. X, Y, O4 hesablasıq biz. 64 plus 32 plus 64 yazacaq. Bu da bizə verəcək 160 neyəcək? Anladıq. 128, 32, 160 neyini anladıq. Yəni, kuprum SO4 neyini götürmüyorlar. Y variantı olmuş oldu. On birinci sualda atom modelinin uyğunluğu müəyyən edin. Bizə verir biz. Deməli biz baxırıq ki, burada 2 elektron var. 1, 2, 3, 4, 5, 6 və 7. Deməli, bunun 7 dənə nəyi var? Elektronu var. Normal halda cütləşməmiş elektronların sayı 2, 5. 1s2, 2s2, 2p3. S-lər hər biri cütləşib yuxarıya, aşağı. 2s2 yuxarı, aşağı. 2p3-də də 3 dənə nə var? Tək elektron var. Cütləşməmiş elektronların sayı 3-dür. Valent elektronları isə azotun xarici elektron təbəqəsində 5 elektron olduğu üçün 5 dənə nəyi var bunun? Valent elektronların sayı 5-ə bərabər olacaq. Tam dolmuş orbitallar. Birinci 1s2, 2s2-də tam dolmuş elektronların sayı, digərlərində isə hərəsinə 1 elektron çatışır. 2 dənə də burada. 3, 5, 2 variant olacaq. Hansı C variantı bizə ödəyəcək.
Sonra 12-ci sual. Saf maddəni müəyyən. Saf maddəci sabit fiziki xassəyə malikdir, yəni qarışıq deyil. Neft qarışıqdır, A-nı çıxırıq. Benzin də qarışıqdır, D-ni çıxırıq. Polad da, sugun da qarışıqdır. Burada B variantı etil spirtin göstərmək olar ki, yəni C2H5OH. Deməli, bu saf maddə nədir? Aiddir. Sonra 13. SO2, O2. Atomların sayı A, B. A-birinin B nisbətini tapaq. Deməli, SO2-nin emiri 64'dür. Oksigenin emiri 32'dir. Kütlələrin eyni olması üçün deməli 1 mol SO2 ilə 2 mol O2 götürməliyik ki, yəni kütlələr neynəsin? Bərabərləşsin. 64-ü 32-yə bölündə 2 edir. 1 mol SO2-də 3 dənə atom var. 2 mol O2-də isə 4 dənə atom var. 3-ün 4 olan nisbəti bizə verəcək. 0'dan 175 neynəyəcək? Ödəyəcək. 13'də olacaq nə variantı? B variantı alacaq. 14-cü sualı fiziki hadisəni müəyyən edin. Deməli, azotdan amoniyakın alınması kimyəvi hadisədir. N2 hissəsi 3H2 alır 2NH3. Bu kimyəvi hadisədir. Kağızın yanması kimyəvi hadisədir. Havadan azotun alınması, havadan azotun və oksigenin alınması kimyəvi fiziki hadisədir. Havanın distilləyirlər, yəni soyudurlar, fraksiyel distilləyin nəticəsində alırlar. Ona görə də olacaq burada nə? C variantıdır. Südün turşuması kimyəvi hadisəsi, neftin kriktin qida nədir? Kimyəvi hadisə göstərmək olar. Sonra 15'ə baxaq. Maddi qısı bir molekulunun kütləsini soruşur. 30 bölünsün ilə var. Yəni Avogadro qədər maddənin kütləsi emirinə bərabərdir. Bir dənəsinin kütləsi isə 30 bölünsün ilə. Yəni biz burada bir molekulun kütləsini deməli biz deməli N Avogadroya verirsək, deməli maddəni ayirin və yaxud da emirin tapmamız olar. Deməli burada emir nə verəcək? 30'a bölür. Deməli biz variantda emiri 30 olan tapmalıyıq. N10 emiri 14'dən 16, yəni emir N10 nə qədər verəcək bizə? 14 plus 16 30. Emir C2H6. 2'ni 12'ye vururuq. Üstə edirik 6. Bu da verəcək 30. MO2 32 verir bizə. MCH4 isə nə qədər verəcək? 16 verəcək. 30-30 olanlar nə olacaq? 1 ilə 2 olacaq. 15 dənə verəcək. D variantı ödəyəcək. 15-ci. 16. Hansı elektron formulu atomun normal halına uyğundur? Yəni həyəcanlanmamış halına. Yəni S olmalıdır, sonra nəyə keçməlidir? P'yə keçməlidir. A variantı 2s1 2p3 uyğun deyil. Çünki S-də 1 elektron, əvvəlcə 2 elektron olmalıdır, sonra P'yə keçməlidir. Burada 3 dənə P-dən verib tək elektron verib A variantı ödəmir. B variantda həmçinin S-də 2 elektron olmalıdır, sonra P-də 6 elektron olmalıdır, sonra D-də 3 elektron. Burada tam həyəcanlanmış haldadır. B-ni də göstərmək olmaz. C-də 3s2 3p3 3d2. C variantda ödəmir. S doludur. P'de 6 elektron olmalıdır. Sonra D'ye keçmək. P'de 3 dənə elektron olduğu üçün C variantı ödəmir. D'də də həmçinin 3s2 3p3 3d1. Əvvəlcə S olmalıdır, sonra P'de olmalıdır, sonra isə nə? D variantını keçməlidir. Variant qalır nə? Y variantı 2s2 2p5. Bəli, bu 7-ci qrupun normal halda elektron formuludur. S-də deməli 2 elektron var. P'də də 1, 2, 3, 4, 5 elektron var. Yəni dolmayıb. Həyəcanlanma halını inib burada baş verib. 16 olacaq nə variantı? E variantı ödəyəcək. Sonra 17-ci sualda Eiler-Venn diaqramını uyğunluğu müəyyən etməyi soruşur biz. Deməli normal hal 12p elektronu var. Mis'e baxın. Mis 29'u 1s2 2s2 2p6 3s2 3p6 4s1 3d10 belə gedir.
Dəmirdə 26-dır. Ferrium 26-dır. 1s2, 2s2, 2p6, 3s2, 3p6, 4s2, 3d6. 12p elektronu var. 12p elektronu deməli 2p'de 6 elektronu var, 3p'de 6 elektronu. Toplamda neçədir? 12. 2p'de 6, 6, 12 elektronu var. Deməli bu 12 hər ikisinə aiddir. Deməli 1 bura aiddir. 2, 7s elektronu 1s2'de 2, 2s2'de 4, 3s2'de 6, 4s1'de buradan. Deməli 7 missədir. Dəmirdə isə 1s2, 2s2, 3s2, 4s2, 8 elektronu var. Bir cütləşməmiş elektron var, 4 cütləşməmiş elektron var. Bir cütləşməmiş elektron misə aiddir, 4s1. Çünki 3d10'daki bütün elektronlar cütləşib, 4s1'də. Bu aiddir nəyə? Misə aiddir. Onda 3 gəlib düşəcək bura. 4 cütləşməmiş elektron isə dəmirə aid olacaq. 4s2'də 2 elektron cütləşib, 3d6'da isə 6 elektron var. 5'i tək-təkdə olub, biri isə 2 cüt olub. Deməli 4 dənəsi burada nə haldadır? Tək haldadır. Ona görə də 4-cüsü gəlib bura düşəcək. 2, 3, 1, 4. 2, 3. Burada sualın şərtində cavab götürəndə biraz diqqətli olmaq lazımdır. Əvvəlcə 1, sonra 3, sonra 2 verir. Burada ona görə də biz 1'ə yazacaq 2, 3, sonra 2 də 4'dür. 3'də isə 1'dir. Yəni bunun 1, 2, 3 ardıcıllığından verilməyib bəzi suallarda. Bəzi 1, 3, 2 ardıcıllığından verilir. Ona görə də 2, 3, 2, 3, 4, 1 variantı olacaq. B variantı 17-ci sualda ödəyəcək. Deməli 18-ci sual. Maddə X əriməsi -40'dır. Qaynamada müsbət 80'dir. Elə deyil. Suda yaxşı alınan X maddəsinin hansı və 0 dərəcə qaz halındadır. Qaynama temperaturu 80'dirsə, bu 0 dərəcə maye haldadır. Birinci A ödəməyəcək. 0 dərəcə bərk halda, xeyr, 0 dərəcə maye halda. Su ilə qarışıq distilli üsulla ayırmaq olar. Suda yaxşı əldə olan X maddəsi üçün. Deməli, bunu götürmək olar. Yəni 0 dərəcədə bu ümumiyyətcə maye halda olacaq, su da maye halda olacaq. Suyun qaynama temperaturu 100'dür, bu da 80'dir. Bir-birindən yəni fərqlənirlər. Çox yaxın deyil. Yəni məsələn tutaq ki 99.9 dərəcə tutaq ki bu X olsun, 100 dərəcəsi olsun. Bunu ayırmaq biraz çətin olur. Aralarında yəni qaynama temperaturu arasında fərq 20 dərəcə olduğu üçün bunu distillə üsulundan ayırmaq olar. Qarışıq maddədir. Xeyr, adi 0 dərəcə, adi şəraitdə bərk haldadır. Yəni 0 dərəcə bərk halda deyil bu maddə. Adi şərait yəni otaq temperaturudur. Yəni 0 dərəcə C variantı nədir? Bizim şərtimizə görə nə edir? Ödəyəcək. On 19-cu sual. K 19 müsbətdədir. Yəni kalium 19 müsbətdə. P elektronla S elektronu neçə dəfə çox? Saniyyə isə K19-dan 19-dan 1 elektron çıxsıq. 18 qalır. 18'i paylasıq. 1s2, 2s2, 2p6, 3s2, 3p6. 12 dənə P'də elektron var. S'də də 2, 2, 2, 6 dənə də S var. Böləndə neçə verəcək? 2 verəcək. 19B variantı gətirib çıxardacaq. Yirminci sual. Hissəcik X müsbət 1 aldığı elektronlara sayı 2 verdiği elektronların sayı da 4. Deməli 2 elektron alıb X müsbət 1 4 elektron verir. Deməli onda bir nəticə çıxır ki ümumi şəkildə 2 elektron verib də, yəni 2'sini alıb 4'ünü veribsə deməli 2 elektron verib. Onda müsbət 1'dən biz çıxsıq mənfi 2'ni, X bizə nə verir? Müsbət 3 verir. Olar cavabımız nə? 20-ci sualda C variantı ödəyir. 21-ci sualdan. X'in qısa elektron fırı 3s1'dir, Y 3s2, 3p,
3'dür. Z isə 3s2, 3p5. Elementlərin radiusların artma ardıcılığıdır. Biz fikir verirsek ki, 3s1 ilə qurtaran birinci A qrup elementidir. Yəni qısası natriumdur. Y 3s2, 3p3'dür. 5-ci A qrup elementidir. Fosfordur. Deməli, digəri isə 7-ci A qrupu, Z olan isə nədir? Deməli, 3s2, 3p5 olan isə xlor elementidir. 7-ci A qrup elementidir, bu da xlor. Solda eyni dövrdə soldan sağa getdikcə atom radiusu kiçilir. Onda artma sırası deyilsə, bizim kiçikdən böyüyə doğru olacaq. Z, Y, X. Z, Y, X olan variantı isə A variantı ödəyəcək biz 21'də. Deməli, maddə biz veririk. Kalium bromid 22-ci, natrium bromid, kalium. Metalın kütlə payı deyir ki, müqayisə edin. Deməli, biz burada metalın kütləsini M yerinə bölməliyik, sonra yazmalıyıq. Kalium bromid və natrium bromid birləşməsində biz metalların kütlə payını müqayisə edəcək. Natriumun kütlə payı daha çoxdur. Çünki natriumun 23'dür. Bir dənə brom var. Bir dənə də hərəsində bir brom var. Bir də kalium klorid var. Biz buradan natrium bromiddən kalium kloridin müqayisəsini aparsaq, oradan da müəyyənləşdirə bilirik. Və yaxud da kalium bromidin yerində kalium tapmaq üçün 39'u böləcək ümumiyə, yəni 80'in 39'un cəmlə 119'a. A buna bərabərdir. B'də natrium bromiddir. Natrium 23'ü böləcək 103'ə. C'də də 39'u böləcək 35,5'ə, 39, 74,5'ə. Buradan biz müəyyənləşdirə bilərik ki, deməli, C ədədi A ədədindən böyükdür. C böyükdür nədən? A-dan. C ilə B-ni müqayisə edəcək və yaxud da B ilə A-nı da müqayisə edə bilərik biz buradan. B ilə A-nı müqayisə edəcək, A daha böyük olacaq bizdən. A da böyük olacaq nədən? B-dən. Onda C böyükdür A-dan, o da böyükdür B-dən. Bu variant neyinə girmişdir, gətirib çıxardır. 23-cü sualda NO verib həcmi X-ı, atomların sayı 2A'dır. NH3 verib həcmi 22,4'dür. Atom sayı da A'dır. NO'da yəni bunun atomlarının sayı 2A. O verib X litre 2A verib bizə NO'nun. NH3'ə baxaq. NH3 deməli 22,4 litrdir. Yəni bu 1 moldur. Və 4 dənə nəyi var? Atom var 1 molunda. Yəni 4 dənə Avogadro qədər. Yəni A-nı 4 veririk. Onda NO-da 2A-dırsa 8 dənə nə olacaq? Atom olacaq. Yəni 8 mol atom olacaq. Bunun da 1 molunda 2 mol atom var. Yəni NO-nun 1 molunda nə qədər atom var? 2 mol atom var. Onda bunun maddə miqdarını tapsıq 8-i 2-yə böləcək, 4 edəcək. 4 22,4'ə vursuq, biz 89,6 litr nə edəcək? Alacaq burada. Deməli, bizdə cavab olacaq 23,89,6 litr ödəyəcək. Yirmi dördüncü sual. 0,4 bir NX, OY birləşmə 32 qram oksigen və 11,2 qram azot var. Birləşmənin bir molekulundan atomların sayısı 0,4 mol NX, OY-dir. 0,4'ü vururam mən nəyə? X-a, azot. Vururam 14'ə, bərabərdə 11,2. X sənə verəcək, bizə 2 verəcək. Sonra 0,4'ü vuracam Y-ə.
Vuracağım neye? 16'ya da beraber 32'ye. Y-dən verəcək bizə 5'e. Deməli n2 o 5'dir. Cəm neçə atom var burada? 7 dənə var atom var burada. O da 24 dənə 7. 25-ci sualda hansı maddənin keyfiyyət tərkibi nədir? Eynidir. Dəm qazıda CO-dur tərkibi. Kvarts qımda silisium O2'dir. Qırmızı CO2'dir. Kükürt dioksit SO2'dir. Keyfiyyət tərkibi deməli hansı eyni elementlərdən təşkil olunmadı. Yəni hansı elementlərdən? Dəm qazı və karbon qazı karbon və oksigen elementlərindən təşkil olunduğu üçün cəmi 1 ilə nə verir? Cavabımız 1 ilə 3 verəcək. 26-cı sualda hansı sıra üzrə dəyişmir? X -3-dən -3-ə keçir. 6 elektron verib bu. Bu radius dəyişir. Bu dəyişir. Radiusu dəyişir. Proton sayı dəyişmir. Deməli, bizə lazım olan deməli hansılardır? Deməli, proton sayı dəyişmir. Elektron sayı dəyişir. Neytron sayı da dəyişmir. Yəni, elektron alışverişinin deməli, proton və neytron, yəni nüvə istifadəti olmadığı üçün 26-cı sualda 2 ilə nə olacaq? 4 olacaq. 27-ci sual. Kiçik dövrlər üçün uyğunluğu müəyyənləşdirin. X, Y, Z. Deməli, burada nə verib bizə? Bizə verilib buradan, deməli, bu 2s2p5 ilə qurtaran bizə 7-ci A qrup elementi filordur. Yəni 7-ci A qrupu. İkinci dövr 7-ci A qrup elementinə düşəcək. Çünki bu filora uyğun gələcək. Yəni filor 9, yəni ikinci dövr 7-ci A. Z-də aid olacaq A. 3s3p5 ilə qurtaran 7-ci qrup 3-cü dövrə düşür. Burada da həmin element yoxdur. 3s3p3 ilə qurtaran C-dəki 3-cü dövr 5-ci qrupa düşən burada da Y olacaq. Deməli, Y olacaq C-yə. 3s3p2 olan 4-cü qrupa düşəcək. 3-cü dövr 3s3p1 olan isə 3-cü dövr deməli 3-cü dövr 3-cü qrupa düşər. 1-ə E, 2-yə deməli aiddir C, 3-ə aiddir A formada gətirib çıxacaq. Yəni 1-yə 2-yə deməli C aid oldu, 3-ə isə A var, 3-ə isə A aid oldu. Sonra 28-ci suala baxalım. Nüvəsində 24 elektron olan elementin normal halda cütləşməmiş elektronlarının sayını və bu elementin dövr sistemindəki qrup nömrəsini tapın. 24-cü element biz bilirik ki, yəni 24 və 29-cu elementdə kənara çıxma olan var idi, elektron uçurumu var idi. Və bunu yazanda biraz diqqətli olmaq lazımdır ki, yəni digərləri ilə yəni elementlər kimi yazmayıb səhvə yol vermək olmaz. 24-cü element xromdur. 2, 8, 8, 1 və 5. Yəni 10, 18, 23 və 1. Deməli, normal hal, yəni bunun xarici elektron 4s1, 3d5 ilə qurtarır. Yəni digərləri isə 1s2, 2s2, 2p6, 3s2, 3p5. 3d5-də 5 dənə tək elektron var burada. 1, 2, 3, 4, 5. 4s1-də də 1 dənədir. Deməli, burada normal halda 6 elektronla ilə cütləşməmişdir. Bu elementin dövr sistemində qrup nömrəsini yazın. 4s1, 3d5-dirsə, toplayırıq bunun 6-cı B qrupuna düşür. D-də 5 elektron, S-də 1 elektron. 6B və 4-cü dövr. Dövr sistem qrupuna 6-cı B qrupuna neyinir? Əlavə əlim qrupuna düşür. Sonra 29-cu suala baxaq. Cədvəli tamamlayın. SO2 birləşməsi verir. S16 birləşməsinin qısa elektron formunu. SO2 birləşməsində biz fikir verirsiniz. Kükürdün oksidaşma dərəcəsi,
Müsbət 4-ə nədir? Bərabərdir. Oksigen mənfi 2-dir, elektron mənfiliyi çoxdur. Kükürddən və müsbət 4. S müsbət 4-dürsə 4 elektron verib 16-dırsa deməli 12 16-dan 4-ü çıxanda 12 elektron alır. 12-ni deməli yazsıq 2 8 deməli 2 yəni bu xarici elektron formu 3s2 ilə qurtaracaq. Deməli S fluor-6-nı da baxsaq biz buradan. Müsbət 6 daha doğrusu burada belə yox. SO2-dirsə burada, SO2 də burada kükürt 4 valentlidir. Daha doğrusu belə yanaşmayaq biz buna. 4 valentlidir. 4 valentli olduğu üçün biz kükürdün S16-nı yazacağıq. 2, 8, 4, 6, 3s2, 3p4. Burada adi şəraitdə 2 elektrondur. Var bunun. Tek elektronu var. Burada ne baş verib? Bu həyəcanlanma baş verib. Buradan 4 valentli birləşmə göstərib. 1 elektron deməli 1 elektron kesit edib buradan. Deməli olacaq burada 3s2 3p3 3d1 şəklində neynəcək gətirib çıxaracaq burada. Olacaq 3s2 3p3 3d1 formada alınacaq. S fluor-6'da isə kükürt burada S fluor-6'da 6 valentlidir. 6 valentli olduğu üçün bir dənə də S-dən elektron neynəyəcək? Keçəcək deməli D elektronlarına tərəf keçəcək və olacaq burada 3s1 istər istəməz 3d2. Yəni olacaq burada 3s2 3s1 3p3 3d2 şəklində neynəcək gətirib çıxardacaq. 29-cu formada olacaq. 30-cu sualda dövri sistemində verilmiş əsas yarımqrup elementlərini göstərilmişdir. X-in hidridinin formulunu verin. X və Y-in əmniyyəti 1 molekül proton sayı. X 12-ci elementdir. 12-ci element bizdə magnezium elementidir. Və deməli ikinci A qrup element. Burada magneziumdur. İkinci nədir? A qrup elementidir. 3A, 4A və 5-ci A qrupa düşür. Deməli X 12-ci elementdir. 2, 8, 2 yəni 3s2 ilə qurtarır. Buradan çıxır ki bu 3-cü dövr 2-ci A qrup elementidir bu. Buradan bir nəticə çıxır. Y isə 2-ci dövr 5-ci qrupu yəni 2s2 2p3 ilə qurtarır xarici elektron formunu. X-in hidrigi XH2 olacaq. Yəni hidrogenlə maqni XH2 olacaq. X və Y-in əmələ gətirdiyi birləşmə. Yəni ikinci qrupun elementi əmələ gətirdiyi birləşmə 2 valentli olur. X 2 valentlidir, Y isə neçə valentlidir? 3 valentli əmələ gətirir 5-ci qruplarla. Onda ortaq məxrəc olur burada 6 2 3 edir. X2 Y3. X-dən sıra nömrəsi 12-dir, Y-in sıra nömrəsi 7-dir. Onda 2-ni vuracaq biz 12'ye, üstə gələcək 3'ü vuracaq 7'ye, 21, 24, 45 necə alınacaq.